daha bir asıllıqdan, sosial şəbəkələrdən söhbət gedir. Artıq həyatımızın ayrılmaz hissəsinə çevrilib. Hətta bu problem yarananda da gördük ki, nə qədər asıllıq var, nə qədər əziyyət çəkir insanlar bir anda sosial şəbəkələrin həyatından çıxmasıyla. Hələ bir qismi çıxmışdı, digərlərində çarə axtarırdılar ki, neyiniyək ki, WhatsApp işləsin, neyiniyək ki, Instagram işləsin və s. və ilaxır. Ona görə də belə bir reportaj hazırlamışıq. Baxaq. Sosial şəbəkələrin həyatımızdakı rolu günü-gündən artır. Artıq özümüzü telefon və internet olmadan təsəvvür edə bilmirik. Qəbul etsək də, etməsək də, sosial şəbəkələr həyatımızın bir parçasına çevrilib. Facebook və onun sahib olduğu digər servislərdə yaşanan problemin insanları təşvişə salması da təsadüfü deyil. Çünki insanlar özlərini internetsiz düşünə bilmir. Sosial şəbəkələr olmasa həyatımızda nə dəyişər? Hər şey. Gündəlik, məsəl üçün, Instagramdır, WhatsAppdır, Telegramdır, hər birindən istifadə edirəm. Sosial şəbəkəsiz düşünə bilmirəm. Yəni, WhatsAppsız, Instagram, TikTok və digər sosial şəbəkələrsiz yaşamaq olmaz? Yaşamaq olmaz, mən elə fikirləşirəm. İndi insanların əksəriyyəti internet, sosial şəbəkələr olmasa yaşaya bilmirlər. İndiki həyat sosial şəbəkələr üzərində, hətta belə düşünürəm. Sosial şəbəkəyə bağlılıq o həddə gəlib çatıb ki, yaxınlarımızla da çox vaxt virtual şəkildə ünsiyyət qururuq. Bu isə bizi asosial insana çevirir. Əgər sosial şəbəkələr qırılırsa, bu sahədə böhran yaşanırsa, bu insanların birbaşa davranışına, onların psixoloji iqliminə, psixoloji mühitinə təsir göstərir. Psixoloqlar deyir ki, günün çoxunu sosial şəbəkədə keçirən insanların çoxu cəmiyyət içində söz deməkdə, fikirlərini ifadə etməkdə çətinlik çəkirlər. Məhz bu asıllıqdan əziyyət çəkən insanlar bütün maraqlarını ora köklüyür. Onlar real aləmdən uzaq olub, virtual aləmdə özlərini təsbit edirlər. Orada bəyənləri çox görmək, özlərinin ünvanına müsbət fikirlərin, ifadələrin ünvanlanması, yəni oxunması onlara böyük zövq, maraq verir. Sosial şəbəkələrdən uzun müddətli istifadə müəyyən fəsadlara səbəb ola bilir. Hər an işıqlar sönə bilər, hər an sosial şəbəkələrdə müəyyən problemlər ola bilər. Bəs onun insan psixologiyasında nə yaranır, nəyə gətirib, nə hansı səbəblərə gətirib çıxara bilər? İnsanın sinir sistemində pozuntu, insanda baş ağrıları, insanda psixoloji dayanıqlıq pozula bilir. Təəssüflər olsun ki, böyüklərə baxaraq az yaşlılar da ağıllı telefonlardan, sosial şəbəkələrdən asılı vəziyyətə düşür. Bu isə onların sağlam şəxsiyyət kimi yetişməsinə mənfi təsir göstərir. Buna görə də valideynlər daha diqqətli olmalı, uşaqların internetdən istifadə müddətinə nəzarət etməlidirlər.